Nuh peyğəmbərin oğlu. Nuh peyğəmbər kimi bir insanın oğlu Nuhun sözünə qulaq asmadı. Görsən çıxanda necə çıxır? Bu Nuhun oğlundan kim gözləyərdi? Hamı bilərdi ki, birinci gəmiyə minən elə onun oğlu olacaq. Amma birinci gəmidən qaçıb çıxıb dağın başına ki, day bura sel gəlməz, su gəlməz, birinci elə onun oğlu oldu. Çox qəribədir. Pak imanlı atalardan, valideynlərdən görürsən imansız övladlar və yaxud da əksinə. Yunus surəsi 31-ci ayədə Allah Taala təəccüblü hadisələrdən danışır. Və hətta sual formasında verir. Bir yerində gəlir buyurur ki, mən ayənin bir hissəsini oxuyuram. Və mən yuxricul hayyə minəl məyyit. Kimdir dirini ölüdən çıxartan? Və yuxricul məyyitə minəl hayy. Kimdir ölünü diridən çıxartan? Allah o Allahdır ki, diridən ölü, ölüdən diri çıxartır. Bunun batini təfsirində var ki, deyir, ölüdən diri çıxartmaq nə? Yəni, bu adam, belə deyək, o valideyn baxımından ölü bir atadan, anadan dünyaya gəlmişdi. Amma özü ruhən, qəlbən diridir. Və yaxud da əksinə, ata, ana çox mömin insan olub, həy olub, diri olub, qəlbən diridən gedir söhbət. Amma gəldi övlad, Həzrəti Nuhun övladı kimi tamam başqa cür çıxdı. İnandığın adam gəlir axırda, elə iş görür ki, təəccüblənirsən. İnanmadığın adam gəlir, elə addım atır ki, baxırsan, təəccüblənirsən. Bunlar hidayət mövzusunun içərisində hidayətin qəlizliyini göstərən məqamlardır ya. Mömin, Quran oxuyan, gecə namazı qılan, dua, münacat əhli, gəlir axırda elə bir cinayət eləyir ki, cinayət eləməyə gedən insan, və yaxud da cinayətlər eləyən insan gəlir axırda elə bir dənə dönüş eləyir, dönüşlə baxırsan, görürsən ki, ona görə də Allah rəhmət eləsin, Ayətullah Behcətin gözəl bir sözü var, deyir, heç vaxtı ibadətlərinizin miqdarıyla qürrələnməyin. Deyirlər ki, ağa, niyə? Deyir, çünki iblisdən çox ibadət eləyən olmamışdı. Əli əleyhissalam Nəhcül Bəlağədə buyurur ki, 6000 il ibadət eləmişdi. Nə qədər də ibadət eləsən, yəni ömür 60 ildir də, 70 ildir. 6000 il ibadət eləyən axırda gör nə oldu? İndi sən 50-60 illik ibadətə qürrələnirsən, yəni o ibadətlə gəldi yerə, süqut elədi. Yəni sən, mən bu ibadətlə 100% süqut eləyə bilərik. Baxırdın İbn-i Mülcəmə, fikirləşirdin ki, bu gedişlə cənnətin ən uca zirvəsində gəlib qərar tutar. Amma nə oldu axırda? Baxırdın oradan Hürrə, görürdün ki, bu gedişlə ki, bu gedir İmam Hüseyni öldürməyə, qoşun yığıb gedib İmam Hüseynin qabağını kəsməyə. Baxırsan Hürrə, deyirsən, bu gedişlə ki, bu gedir ha. Bu belə getsə, cəhənnəm də heç bunu qəbul eləməyəcək. Amma nə oldu? O adam ki, cənnətin ən uca zirvəsinə gedib çata biləcəyini, bəlkə də yəqin, güclü ehtimal, bəlkə də yəqin elədiyin bir adam, gəldi axırda İbn-i Mülcəm kimi qatil oldu Həzrət Əlinin qatili, cəhənnəmdə onu qəbul eləmir. Amma o adam ki, gedirdi İmam Hüseynin qabağını kəsməyə, Hürrə baxırdın, deyirdin ki, hə, bu 100% bunun yeri cəhənnəmdir. Amma gəldi, hara getdi? Çox qəribədir. Sən bu sözləri eşidərsən, deyərsən ki, hə, hidayət bəxtəbəxt olan bir şeydir. Onun bəxtinə belə yazıldı, bunun bəxtinə belə yazıldı. Yox. Hidayət bəxtlə, şansla deyil. Bizim bilmədiyimiz nələrsə olub orada. 100% olub. O yaxşı güman elədiyimizin içində nəsə olub, heç onun özünün də xəbəri olmayıb. İmtahan zamanı çıxıb üzə. Bizim pis hesab elədiyimiz şəxsin də içində nəsə bir yaxşı iş olub, yaxşı bir keyfiyyət olub, gəlib son anda onun əlindən tutub. Bu bir dənə qaydadır, ayə və hədislərdən çıxan qaydadır. Deyir, mümkündür ki, pis bir adam içində bir mərdlik ola, bir gün gələ Allah o xislətə görə onun əlindən tutar. O mərdliyinə görə
Allah bütün onun günahların, pisliklərini bağışlayar. Mümkündür də ki, bir yaxşı insan ola, amma içində bir gizli namərdlik ola. Axırda sözü deyən o olar. Bu mümkündür. Və bütün elədiyi yaxşılıqlar da onun köməyinə dadına çatmaz.